Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Emin Ağalarov Heydər Əliyev fondunun vitse prezidenti Leyla Əliyeva ilə bir araya gəlib. Axşam nöqtəsi xəbər verir ki, Leyla Əliyeva Emin, əkizləri Əli və Mikail ilə yer aldığı fotonu Instagram hesabında paylaşıb. Şəkildə Leyla Əliyevanın bacısı Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva da yer alıb. Söz gedən görüntülər sosial mediada böyük ilgi görüb. Fotolara qısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Söz gedən görüntüləri təqdim edirik. Buyurun, izləyin.